Salam, hər vaxtınız xeyirli olsun. Türkiyədə seçkilərlə bağlı nəticələr nə yerdədir? Hətta 2-ci turdan artıq söhbət gedir. Bu barədə danışılır, Türkiyə mediasında yayılır, amma mən sizə rəsmi məlumatı, bu dəqiqələr olan rəsmi məlumatı çatdıracağam. Gördüyünüz kimi biz burada ə, təqdim edirik. Rəcəb Tayberdoğan 49.40%, Müərrəm İncə baxmayaraq ki, çəkilib 0.44%, onda da səsler var və o səslər də bölünəcək. Kəmal Kılıçdaroğlu 44.96% və Sinan Oğhan 5.2%. Mən indi bir qədər qayıdacam seçicilər e, namizədlərlə bağlı olan səsverməyə. Məlumatı çatdırım, Türkiyədə səsvermə ilə bağlı qutuların 99% açılıb. Bu barədə Türk Ali Seçki Şurasının sədri Ahmet Yenər açıqlama verir. O bildirib ki, ölkə daxilində cəmi 27 qutunun nəticələri yoxlanılmayıb, xarici ölkələrdə isə 1529 seçki qutusunun nəticəsi sistemə daxil edilməyib. Hal-hazırda faizlər bu cürdür və ən son məlumat, ən son məlumat rəsm olaraq budur ki, hələ sayılmayan 400 min səs var. Bu barədə də Türkiyə Ali Seçki Şurasının sədri Ahmet Yenər açıqlama verib. Qeyd eləmək istəyirəm ki, bir nə qədər öncə Kemal Kılıçdaroğlu çıxış eləyirdi və ətrafı ilə birlikdə qeyd elədi ki, biz ikinci turda yenə yəni, mübarizə aparacağıq, o arada olan məsafədən istifadə eləyəcəyik. Yəni o günləri hesablayırlar, mayın 28-inə düşünürlər bunu 14 gündən sonra. Amma rəsmi olaraq ikinci tur barədə hələ məlumat yoxdur. Amma yenə deyirəm, qarşı tərəf, hansı ki, müxalif tərəflər ki var, onların düşüncələri bundan ibarətdir ki, sız 2-ci tura keçirik və 2-ci turda biz nə edəcəyik. Sinan Oğanlı ilə bağlı bir məqama toxunmaq istəyirəm. Əslində Sinan Oğanlının bu qədər səs toplayacağı hər iki tərəf üçün məncə o qədər də məqbul sayılmırdı, amma bu qədər səsin toplanılması özü yenilik oldu və məncə hər iki tərəfdən də yanaşmalar fərqlidir. Sinan Oğanlının da mövqeyi olacaq. Bir qədər öncə onun da çıxışı oldu, dedi ki, ata ittifaqı ilə birgə bir iclasımız olacaq, müşavirəmiz olacaq ki, biz səslərimizi necə bölüşəcəyik? Ümumiyyətlə olacaq mı bu proses? Bununla bağlı Sinanoğlu da çıxışı var idi və Sinanoğlu ilə bağlı bir məqamı da diqqətinizə çatdırmaq istəyirəm ki, bəlkə də bilməyənlər var, amma bilin ki, 2011-ci ildə Azərbaycan Respublikasının prezident tərəfindən Sinanoğlu tərəqqi medalına layiq görülüb. Hər halda maraqlı məlumatı idi. Bir daha da son olaraq, yekun olaraq məlumatı diqqətinizə çatdırıram və bildirmək istəyirəm ki, gün arzında Seçki ilə bağlı nə məlumatlar olacaqsa biləcəksiniz. Həm bu formatda çıxış eləyəcək bir qədər sonra isə bizim saat 4-ün yarısında planlaşdırırıq üzbə üz verilişində bu məsələləri müzakirə eləyəcək. Son məlumatlar yenə bu cürdür. Yenə göstərdiyim kimi 49 dam 100% Rəcəb Toybordoğal 0.44% Muharremincə Kəmal Qılıcıdaroğlu 44 dam 96%, faiz, 5 dam 10.2% Sinan Oğal Bir daha deyirəm ki, ikinci turla bağlı Kemal Kılıçdaroğlu və ətrafının artıq fikirləri var, amma rəsmi olaraq ikinci turla bağlı hələ ki məlumat yoxdur. Hələ sayılmayan 400 min səs var. Bu barədə Türk Ali Seçki Şurasının sədri Əhməd Yenər açıqlama vermişdi. Diqqətinizə görə təşəkkür edirəm. Görüşəcəyik.